buradan danışın geri. Kabak olup derdi sen bana. Ben onu görmüştüm ama üstüyen yerini görmemiştim. Ondan sonra derzi oğlum Merdikan'da Zeynal dayı. Zeynal dayı da geldi bir xeyli işledi. Çıktı getti. Şuvalandan gelmiş. Çıktı getti. Ondan sonra bu yoldaş Aliyev, Aliyev Gülşad Fevzulluoğlu yuxarı tikanda yaxşı bir səx açdılar. Aliklə işlədilər bir xeyli. Bir xeyli işləyəndən sonra Alik də çıxdı getdi. Bu özü tək başına başladı işləməyə. Bunun yanında 5-6 adamlar işləyirdi, səxda işləyirdi. Ondan sonra demək olar ki, 50 ilə yaxındır bu insan tək işləyir. Gələn sifarişləri də necə lazımdır qəbul eləyir, yerinə yetirir. Cəmaat da ona öz təşəkkürünü bildirir həmişə. Bundan başqa, məsələn, başqa kətlərdən də bunun yanına gələn olur, sifariş verirlər. Şağandan, Şuvalandan, Binədən gəlirlər, sifariş verirlər. Sifarişləri də ki, necə lazımdır yerinə yetirilir. Allah ömür versin, Allah can sağlığı versin. Demək olar ki, bu insan 50 ilə yaxındır ki, Mərdəkanda tək dərzüdür. Çox yaxşı, Rafiq əmin, bu indi haqda məlumat verdiniz. İnşallah Allah can sağlığı versin. Biz Gülşad əmini uşaq vaxtlarından tanıyırıq. Elə həmişə adını eşitmişik, siz də gənclik vaxtlarınızdan xatırlatırsınız bizə bilmədiklərimizi. Mənim də Gülşad əmini haqqında biraz məlumatım var. Oyunla bir yerdə bir qısa müddətdə işləmişik. Allah qəni qəni rəhmət eləsin, Gülüş xan var idi, qadın dərzisi, o da uzun müddət dərzili ilə məşğul olub. O qadınlar... Bazarın yanında, haradasa o tərəflərdə işləyirdi vaxtı ikən. Sonra da ömrünün son illərini gəldi Mərdəkanda, biz bir yerdə, bir sexdə çalışdıq. Mən çox xoşbəxtəm ki, biz bir yerdə işləmişik. Qısa bir müddət də olsa, orada böyük bir xatirələrimiz var bizim. Gülşad müəllimin əl işinə mən yaxşı bələdəm, onun səmiyyətinə, onun insanlarla rəftarına, onun danışığına, hər bir şeyə çox düzgün, səris, yerindəcə qiymət verməyi bacaran bir insandır. Allah sizə can sağlığı versin, Allah uzun ömür versin, Allah Gülüş xalama da rəhmət eləsin, gəni-gəni. Və başqa bizi ilə bölüşün, kimlər var idi o illərdə, sizin işlədiyimiz illərdə? Alik vardı işləyirdi. Başqa da yəqin ki, mən eşitmişəm, istəyirəm qoy özündən bəlkə bizim bilmədiklərimiz varsa. Yerli cəmaat olmayanlar da olsa belə. Mayıs işləyim mənə, Afiq əmin olur, Əhmədə gedib. O da işləyib, o bir partiyə işlədi. Sonra Kübra işləyib mənə. Yəqin ki, saya hesaba gəlməz hadisələr olub, söhbətlər olub. İndi hansı xatirə özdə daha yaxşı qalır, daha... Laptan oldu, siyasini yadında qalır. Yəni, istədiyi laptan gələk çəkiliş eləyək ki, təsadüfən ərə burdan yolla keçirdiyi, sizi də gördük, sizi burada yad eləməsək olmaz. Çünki bu, Rafiq əmi dedi, gəldik, sizə bir salam verək, keçək. Demək olar ki, Mərdəkanda 5 dənə təmiz ailə olsa, biri də Fəzullərinin ailəsidir. Bu ailədən o insan həyata gəlib. Ondan başqa biz onu ilə kalxotçu ailəsi sayılırıq Mərdəkanda. Onun da atası Mərdəkanda kalxoz. Allah rəhmət eləsin. Verməsində işləyib, inək verməsində müdür işləyib, mənim da atım kalxoz verməsində işləyib. Demək olar, biz kalxotçu ailəsiyik. Allah ona çox sağ olun, versin Gülşad'a. İşinizdə uğurlar, işiniz avanda olsun. Həmişə. Uğurlar hazırlayır günə həmişə. Sağ olun, sağ olun. Allah can sağ olun, versin. Əziyyət çəkmişsiniz. Nə əziyyət? Siz də bizim belədiyədə bir Abşeron yarımadasında olan məşhur bir sənədin
təmsilçisisiniz ki, bugün dərzilik sənəti əlbəttə ki, hər bir zəhmətkeş insanın həyatında böyük rol da daşıyır. Yəni, adicə bir insanın özü də evdə oturduğu zaman nəsə bir tikiş dikir, amma siz isə profesional şəkildə işləyirsiniz. Allah sizə can sağlığı versin. Sağ ol. Var olasınız. Belə bir sənət ki, gəlir, bunun ancaq həvəsin olsun. Bəli. Həvəs olmasa da çətin axtardır. Bu dərziliklə əlaqədar bir sual verim. Mərdəkan kəndində ən çox sevilən rəng hansıdır dərzilərdə? Axı, rənglə işləyirlər, rəssamlar kimi. Mərdəkanlar əldən gedir qara rəngi çıxır. Mən də onlarla qırğın edirəm. Yəni, ay, bana, ən çox bu qara rəngindən. Yayda da qara, qışda da qara. Deməli, bu qara rəngi sevilir. Qara rəngini sevilir. Pasiyan onların qırğında yapmak. Açıq rəng, yayda açıq rəng deyir ki, isti olmasa, qara rəng yandırır adamı da idi. Ne bilim onu. Bəs qədimdə bir sual verim. Qədimdə işlənilən parça ilə bugünkü dövrümüzün parçalarının arasında nə kimi fərq var? Bir dərzi olaraq sizin fikirlərinizi bilmək istəyirəm. Çox fərq var. O vaxtın parçalar yaxşı idi. İndikilər hamısı içki üçün parçalar. Bəs rəng baxımından onların, məsəl üçün, bugünkü parçalarda rənglərin keyfiyyəti nə dərəcədə? İndi parçaların çoxu gəlir, kitayski parçalardır. Onların da rəngləri biraz giyirir, sonra boşayır şey, qızarmağa. Sonra da biz qarı kliyyətlə üzvürüz ki, parça qızardı. Ay, onun parçalarına toxamıram axı, mən rəngləmirəm axı. O kitayski parçalar pasiyan o şeydir, o rəngləri. Qızarır o şeydən dör. Amma əvvəlki parçalar elə dör. İskusdur. Əvvəlki parçalar tamam başqa idi. Lastanlar vardı, şeylər olar. Demək olar, sovet parçaları. Sovet parçaları. Lab başqa idi. Qədimi parçalar. Bəs lab qədimi dövrlərə dayansa, məsəl üçün 100 ilin parçalarını indiki dövrdə tapmaq olarmı yəni? Valla hiç rast gəlmiyik. İndi kimdəsə bəlkə indi evdə var olar, bəlkə də olar. Çetin, Sovetin parçalarından çetin. O da uzun müddət qaldıqca keyfiyyətini itirir. Çox indi bir tane yok böyle şey. Ayıf parçalar. Allah size ömür versin, işimiz həmişə ileri geçsin. Allah size can sağlığı versin. Allah size can sağlığı versin. Çok sağ olun. Allah razı olsun. Can sağlığı versin. Kendimizi rahatsaklarımızın. Sağ olun. Bölgümüzdür bizim. Allah sizə də ömür versin. Allah sağ ol, Allah sağ ol. Böyle dənəsi olmayan, çox sağ ol. Bizi də bu çəkiliş üçün dəvətimizi qəbul elədiyiniz üçün sizə çox sağ ol deyirik, çox sağ olun. Sağ ol, sağ ol. Allah sizə can sağ ol. Şükürlər, uğurlar.